أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Göy parçalanacağı zaman, ulduzlar səpələnəcəyi zaman, dənizlər daşıb bir-birinə qarışacağı zaman, qəbirlər çevriləcəyi zaman, hər kəs əvvəlcədən özü üçün nəyi tədarük edib, nəyi sonraya saxladığını biləcəkdir. Ey insan, səni öz səxavətli Rəbbinə qarşı qoyan nədir? O ki, səni yaradıb kamilləşdirdi və sənə gözəl bir surət verdi. Səni istədiyi şəkilə saldı. Xeyr, əksinə, siz qiyaməti yalan hesab edirsiniz. Həqiqətən sizin üstünüzdə nəzarətçilər vardır. Çox möhtərəm əməllərinizi yazan nəzarətçilər. Onlar sizin nə etdiklərinizi bilirlər. Həqiqətən itaətkarlar nemət içində olacaqlar. Şübhəsiz ki, günahkarlar da cəhənnəmdə olacaqlar. Onlar ora haqqı hesab günü girəcəklər. Onlar əsla ondan yayına bilməyəcəklər. Sən hardan biləydin ki, haqqı hesab günü nədir? Doğrudan da sən hardan biləydin ki, haqqı hesab günü nədir? Gün heç kəs, heç kəsə fayda verə bilməz və həmin gün hakimiyyət Allaha məxsus olacaqdır.